2023-cü ildə qlobal iqtisadi artım zəif olaraq qalmaqdadır. Bunun səbəbləri iki qrupa ayırmaq olar. Birinci qrup amillərin təsirləri qalıcı olmaqla qlobal iqtisadi artımın uzun müddətli trendinə azaldıcı təsir göstərir. Bu amillərə geosiyasi münaqişə və geoiqtisadi parçalamalar və kəskin iqlim anomaliyaları aiddir. İkinci qrupa isə siklik təsirlərə malik amillər daxildir. Bu amillər arasında qlobal maliyyə şəraitinin sərtləşdirilməsi və yüksək borc mühitində fiskal stimulların dayandırılmasını qeyd etmək olar. Əlavə olaraq qeyd edim ki, inkişaf etməkdə olan ölkələrə mali axınların kəskin azalması qlobal iqtisadi artımına mənfi təsir göstərir. Ümumilikdə 2024-cü ilə bağlı gözləntilər pesimistdir. Beynəlxalq Valyuta Fondunun proqnozlarına əsasən 2023-cü ildə qlobal iqtisadi artım 3% enəcəyi proqnozlaşdırır. Xatırladım ki, 2022-ci ildə bu göstərici 3,5% idi. 2024-cü ildə isə 2,9% olacağı proqnozlaşdırılır. Bu isə öncəki proqnozlardan 0,1% bəndi azdır. Qlobal iqtisadi artım templərinin zəiflədiyi bir şəraitdə inflyasiya proqnozlarının artımı qlobal mühitlə bağlı qeyri-müəyyənliklər artırır. Həmin Beynəlxalq Maliyyə İnstitutunun proqnozları, oktyabr proqnozlarına əsasən 2023-cü ildə inflyasiya 6,9% olacağı proqnozlaşdırılır, 2024-cü ildə isə 5,8%. Müvafiq olaraq iyul proqnozları ilə müqayisə etsək, müvafiq olaraq 6,8 və 5,2% proqnozlaşdırılırdı iyul ayında. Proqnozlar qlobal inflyasiyanın 2020-ci ildə müqayisədə səngiyəcəyini göstərsə də, inflyasiya təzyiqlərinin qalıcılığı ilə bağlı narahatlıqlar qalmaqdadır.